Tez bir zamanda məni bu problemimi həll elədilər. Nayda xanımı təşəkkürüm. Əməkdar artist Vəfa Zeynalovanın səhhətində problem yaranıb. Bu haqda aktrisa özü məlumat verib. O bildirib ki, əməliyyat olunub və hazırda özünü yaxşı hiss edir. Yaşamaq gözəldir, yaşamağı, həyatdan zövq almağı sevirəm. Kiçik bir problemim oldu, həkimlər tez bir zamanda məni xilas etdi. Bu yaxınlarda kiçik bir problemim oldu, amma sağ olsun həkimlərimiz ki... Əməliyyat olundum və ondan sonra həyəcanlı anlar başladı. Bilirsiniz ki, patologiyanın cavabını gözləmək 1 ay 20 gün vaxt lazımdır. Amma mənim cavabım tez gəldi. 3 günə hazır oldu. Cavab müsbət idi. Vəfa Zeynalova Milli Onkologiya Mərkəzinə buna görə təşəkkür edib. 1 ay 20 gün vaxt lazımdır. Amma sağ olsun Bakı Patologiya Mərkəzi 3 gün ərzində mənə cavab verdi. Müsbət cavab verdilər. Aparıcı Aytən Səfərova uşaqlıq illərindən danışarkən kövrəlib. Bu haqda verilişində söz açan aparıcı internat məktəbində böyüdüyünü deyib. Nənəm mağazada işləyirdi, bir kürkü var idi, hər axşam onu gözləyirdim ki, cibindən konfet çıxacaq. Onu görəndə mənə bütün dünya xoş gəlirdi, sanki dünya verilirdi. Bir də gəlincik var idi, 3-4 ay o oyuncaq istədim. Yenə də atam yox, anam yox. İnternatda böyümüşəm, müəyyən dövrdə məni nənəm götürərdi, mənim üçün onun çöhrəsi sevincidir.